Azərbaycan əskəri bu kəndə girsə, onun başını daşla əzərəm. Laçında ermənilərdən sərsəm açıqlama. Xəbərə keçməzdən əvvəl kanalımıza abunə olub like etməyi unutmayın. Fotoda gördüyünüz əlində su dolu vedrə tutan və arxasında təpədən dırnağa silahlı Rusiya hərbiçisinin dayandığı məxluq kimdir, bilirsiniz. 2014-cü ildən İvandan gəlib Azərbaycan Respublikası Laçın rayonunun Zabux kəndində qanunsuz sülənən Daşnak Sütün üzvü Andranik Çavuşyan. O, Suriyanın Qamışlı şəhərində anadan olub. Güya dədə babası oraya 1915-ci ildə Türkiyədən qaçıb gəlib. 1994-cü ildən Çavuşyanın ailəsi Livana köçüb. 2016-cı ilin aprelində bu daşnaqdığı Azərbaycana qarşı döyüşlərdə fəal iştirak edib. Deməli, həm də terrorçudur. 2019-cu ildən isə Livan erməni sahibkarlarının 100-ə yaxın yeni ev tikib Axavno adlandırdıqları Zabuxda mer seçilib. 2020-ci ilin 10 noyabr üç tərəfli razılaşmasından bəri xalq qəhrəmanı Sultan Bəyin ilə bu Zabux tərəsində qoşunun dırnaqını edib arvad paltarında qaçmağa vadar etdiyi qulağı kəsik hay generalının buldurmuş adaşı əlində silah Azərbaycana qarşı kəskin çıxışlar edir. Biz burdan çıxmayacağıq. Bura bizim vətənimizdir. Rusiya hərbiçiləri də gəldi, silahımızı vermədi. Azərbaycan əskəri bu kəndə girsə, onun başını daşla əzərəm. Amma alternativ Laçın yolunun istifadəyə verilməsindən sonra Laçın şəhəri kimi Zabux kəndinin də boşaldılaraq Azərbaycan ordusuna təhvil veriləcəyi haqda söhbətlərin intensivləşdiyi ötən ay bu Andranik gördü ki, istər Xan kəndindəki xunta, istərsə də İrəvandakı işğalçı dövlətin Zabuxda sülənən haylara sahib çıxmaq fikri yoxdur. Başladı tülkülənməyə ki, biz burdan çıxmırıq və Azərbaycanın nəzarəti altında yaşamağa razıyıq.